Soy Production'ın təqdimatında. Burax məni. Xeyran. Aha, burax məni. Onu aldım da mən. Xeyran. Görmürsən, özündən gedib özündə deyir. Yox. Heç bizi tanımır. Baha, görmürsən, həm içim, həm də mənə cavab qaytarır. Ay qız, vursan özündən gedəcək, aldanmayacaq. Görsən, özünə zorla gətirməyəcək. Zövqü, sən payı verəcəm mən. Nina da, Xeyransa. Mən o xanım düz deyirəm. Tələb eləyirəm, xahiş eləyirəm. Sən kimsənə, mən üstümə qışqırdım, mənə qollar əllərdə açdım. Kimsən sən? Gördün, gördün Bahar, bırax da mən. Bahar, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Nə oldu, nə burada? Sənə səhv məlumat veriblər. O klinika doğrudan mənimdir. Roza, gəl bir-birimizi anlatmayaq. Mən dedim, bax, mən çox dərinə getmişəm, bilirəm. Sən bunu eləmsən ki, evlənəsən məndən, zorla mənə ələ keçirəsən. Niyə, aslanım, niyə? Biz səni sevirəm də. İstədim ki, evlənək, xoşbəxt olaq. Başqa variantım yox idi da. Evlənmək istəmirsən məndən. Amma açıqı mən özümü hələ ki evli olmağa hazır görmürəm də, yəni hazır deyiləm. El oldu. Dayı oğlu, bir dəqiq olar səni. Bəli, Roza xanım. O bayaq dedin ha, bibin oğlu Fəsilin məndən xoşu gəlir, alıb Rusiyaya aparmaq istəyir. Hə, o qartal ağac söhbəti. Ona deyirən ki, Roza razıdır. Hə, baş üstüm, deyərəm. Fəsilin səndən xoşu gəlir nə də, boşa düşmədim. Hə, xoşu gəlir. Belə ki, mənim də ondan xoşum gəlir. Evlənib ondan Rusiyaya gedəcəm. Vay, yenə J gedəcəm. Hə, J-yə keçirəm. Narahat olma, bugün sabahda Fəsilinə sərhədi keçəcəm. Nə var, oradan durub nəyə baxsan, ay dayı oğlu, nə olub? Gör, nə zöhbət eləyik. Səsi atmaya başı var. Bura mənim kafemdə özüm bilərəm. Səndən başqa müştəri var, ey, burada. Medalla çırparam səni, medalla. Bir də ki, bura gözləmə zalı deyil. Gəlimi sənin yaxşı eləmsən. Amma çay, çörək, yinəsə sifariş elə də, hə? Sən mənim çayla qorxu, çay gətir, hə? Malır, bu doktorcunun stoluna çay gətir, özə 4 çaynik gətir. Roza, sən Rusiyada nətər gedəcəksən, sən Rusiyada nə bilimsən axı? Niyə bilmirəm ki? Onda de görüm, samleniya nədir? Kamni? Samleniya. Samleniya? Hə. Yox, elə söz yoxdur. Görsən, şuşqasan, şurusun da bilmirsən. Qızım, bir dənə zəhmət olmasa gəl bura. Gəlirəm! Aya, qızım dedim. Adam hər boş şeylərə görə paltarlarını yığıb evdən getməz. İndi mərifət istəyir, qoy çıxıb geçsin. Onsuz da ətxalı kimi bir şeydir. Ən kəböyücüm, çox sağ ol bu gözəl bənzətməyə görə. Buyur, nə vaxt istəsən denən, məndə elə bənzətmələr çoxdur. Ayata, biz öz qərarımızı vermişik, gedirik. Ya Bahar, ya mən. Yaxşı, onda... İstəyirsən... Yo, yo. Yaxşı yol.
pişeyim. Ha. Bu sen et halva hardan görüb? Yəqin keçən il plyajlarda çimişərkən görüb. Ardımca. Dayı oğlu, bu nə məsələdir, bu bibi oğlu fəsildir, nəm nədir, onunla xoşu gəlmək, Rusiyətə getmək, Rus dili zadı, nə məsələdir bu? Xeyirdir mi? Ha, xeyirdir. Hə? Belədir ki, nə indi ki sən, Roza? Ayrılmışsız və salamdır. Bir boğulun da ondan xoşu gəlir. Hı. Burada nə var ki, könül sevən göyçək olar. Göyçək olar? Hə. Hə, nə deyirəm? Nə olar? Bu göyçək olsun. Hə, vəssalam. Vəssalam. Otur çay içək. İçmirəm, sağ ol. İçmirsən? Yox. Gedirsən? Hə. Kimin adına yazaq? Kimin ayağına yazaq bunu? Mənim ayağımda mazol var. Mənim ayağıma yazılmır. Sənin başında mazol var, ey. Adam əziyyət çəkib, ya. Çay dəmləyib gətirib sənə. Hesabımızsa əziyyətin qiymətdəndir də. Sağ ol, doktor. Bu çayın pulu. Hə? Bu da bunun. Hə? Pirzaboy. Hə, sağ ol, salamlar. Hə. Hə. Bura gelə, hara gedirsən? Doktor. Xeyransa. Zövqüdən iki dənədir. Bar xanım, bar xanım, xayiş eləm elədim. Zövqüdən ümumiyyətlə dünyada bir dənədir. Zövqü? Bəs bu kimdir? Xanım, mən xındıvaram, xındıvar. Xındıvar kimdir? Ay, ay, xeyrəsa, xındıvar mənim dostumdur, bar xanım. Biz kafedə idik, mən bir dəbzə çıxdım, gəldim. Gələn kimi dedilər ki, xındıvarı bir dənə yekəpər arvad gəldi şapatlıya şapatlıya harası apardı. O dəqiqə bildim sənsən. O qədər şapatlamsam məni bilməm də. Ona görə də qaçdım, gəldim evə. Ha, xındıvar, telefon səndədir? Ha, məndədir, sizin önündədir. Ha, ay sağ ol. Ayda. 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 Bunlar necə oxşuyurlar. Qalq budda divan yaşki. Bəkəm, bəkəm qardaşdılar. Prosta sənə demirlər, səndən saxlayırlar. Da? Может быть? Bığlarını qırsan konkret xındıvarsan, ey. Toşun. Mən də səhərdən şapat deyirəm onu. Ay qardaş, sən ona bağışla. Bağışla. Bağışla, bağışla. Bitirmişəm. Bağışla. Üzürlü hesab elə mən, ay qardaş. Ah, xındıvar. Dur, dur, gəl mən sənə yola salım, xeyransa. Gəlib hər şeyi danışacağım, barxam, hər şeyi danışacağım. Gəl, xındıvar, gəl. Yaxşı. Yol üstəmə bir pivə gedər, ha. Çox sağ olun, xanım, bacım. Heç olmamış kimi ara gedirsən, ha. Bəs sən bugün ovdaydın. Ay xeyransa, ovdaydın, ey. Deyirəm ki, bax, bir sən nə oldu? Deməli... Ha, xındıvar. Hə. Bəs nə oldu, sən ova getməyəcəkdik? Ha, ova gedəcəkdik, ey. Fikirləşdim ki, ə, ova get, bir dənə ördəyi vur, sonra onu dit, təmizdə pişir, ye, elə dedim, elə ondan sonra burada oturmuşuq da. Gəl, ov ətindən sifariş eləyək, iki qardaş qəşək yeyək tək. Bal, ləzzət, bəs yaxşı, pulum var. Nətər, yəni, səndə yoxdur, məsələ, ümid olub gəlmişəm. Bax, daha denən ki, zövqü, qonaqlığı sən ver də. Ay, nə day zövqü, indi bir dənə bu xındıvarın sən yanda bir yeymiş məhli hörməti yoxdur, qaqa. Gözlə bir dənə baxım, görüm hələ nə qədər pulum var. Xındıvar, sənin mənim yanımda düpbədüz 23 manatlıq hörmətim var. Ona görə 23 manatlıq ürəyin nə istəyir, sifariş elə gəlsin. Amma bax, deyirəm, mən içki içməyəcəm, bax, xındıvar, üz vurma. Ay, narahat olma, sən narahat olma, xındıvar içər, sən baxarsan. Nə gətirir? Ay, nə var, bütün o vəhdlərindən gətir bura. Elə-elə 23 manatlıq olsun, ha, çox olmasın. Xındıvar, babat vurursan, sən çox vurursan. Gəlsin, görüm, qoy gəlsin.
Gelsin görün ben bir sualıma cevap versin. Yezidle kaynı arasında münasibet verirler. Hep zamanın kaynı. Ne bileyim objekt verir işletmeye, pul verir. Benim kaynım ancak bana badalak verir. Aslan ne olur? Ne mesajı zen gelirim sen? Ne olur yani? Ne vacib işte? Ne iş utanıp yere girirsen? Aslan sen benim canım bir dakika sakla. Yine bazınla bağlı mesele etse inanırsan ağlamaktan gözünde yaş kalmıyor. La danıştık da bu meseleni. Hep bildik günah mendedir. Danıştık da bunu da. Yo bacı söhbət deyil. Eşitim bu. Sen Rozanın hoşun gelir. Gelir. Ha? Yani ne bileyim onu Rusya'da zada parmak istiyorsan. İsteyirəm. Ha? Bari. Yani deyim biləsən ki bu hərəkət Yezinə qayın arasında münasibəti çoğuruyor ha. Yani xəyanət kimi bir şeydir mənə qarşı. Ha bir dəqiqə deyən görürüm nə qoymuşsan ha üstünə. Mən deyilmədim sənə bağ edirsən, nə xod gedirsən. Xodundan alım səni aslan. Ha ki, birincisi bacıma xəyanət elədiyim bəs deyil. Hələ bir sənin dilin də var danışmağa. Özlə mən bilən sizin aramızda heç nə qalmayıb. Nəsə olub, olub qutarıb. Heç nə qalmayıb. İkiniz də ki, subay qızdır. Kimlə istəyər oturar, kimlə istəyər ərə gedər özü bilər. Düz demirəm. Başa düşmədim. Bak ki, səndən icazə almalıyıq biz. Sən mənimlə beynimin qapağını atırsan aslan. Qoyum sənə burada yerində qalasan sən. Ha ki, mənim beynimin qapağını atdırma da sən burada da. Bu şapalaq mənim şapalağım deyildi. Sənin xəyanət eləyən vicdanına vurulan şapalaq idi. Gəl, gəl ürəyim. Deməli bu top, bu da bizim varotamız. Sən vuracaqsan, mən tutacağım. Davay, başlayaq ürəyim. Gözəlim, vur. Amma mən oynaya bilmirəm axı. Oynayacaqsan, narahat olma. Narahat olma, oynayacaqsan. Səni hələn bəlkə qızlardan ibarət futbol komandasına yazdırdım. Vur. Baba, mən oynaya bilmirəm axı. Necə yazdıracaqsan? Ay, örgədəcəm nənə, gözəlim, maralım. Örgədəcəm sən, narahat olma. Baban o vaxtı Banişevski ilə bir yerdə futbol oynayıbdı. İmkan vermədilər, imkan versəydilər, mən pelə kimi məşhur idim. Vur. Bəs niyə olmadın? Rəhmətli nənən icazə vermədi. Mən ona xahiş elədim ki, oxuma. O da mənə dedi ki, hünərin var, bir də futbol oynayasan. Allah sana rəhmət etsin, ay kifayət. İcazə versəydin, indi səndən Pike ilə Şakira kimi məşhur bir stü idi. Vur! Baba, nə oldu sənə? Baba, nə oldu? Sən yaman başladın. Sən yaman başladın, önə rahat olma. Hər şey yaxşıdır. Topu götür, get o yüzdə oyna. Get. Get. Ha. Ah. Ah. Nə oldu? Niyə qayıtdınız? Gedəsi olmadıq mənim dəyərli qaynatam. Nə oldu? Nə dəyişdi ki, gedəsi olmadınız? Baba, elə bil ki, biz gedəcəkdik əmik ilə. Sonra gördük ki, orada elə 10 nəfərdən çox adam var. Ayaq yolunu belə növbə ilə gedirlər. Sonra fikirləşdik ki, dəyə ilə ondan söz evimizdə qalaqda. Hə, bu mərifətin qohum əqrəbəsi qırılıbdır. Onlara niyə getmədiniz ki? Mənim qohum əqrəbəm, atam, dayım, əmim, qaynatam. Hamısı sənsən. Ay, belə ay. Mənim ənkə bölgüm sənsən. Ənkə bölgüm. Ay, yaxşı. Ay, yavaş. Hə, qonşular elə bilir ki, mənə söyləyəcəksən. Yaxşı, Aifdir. Yaxşı. Bir, top şürəyim, gəl. Gəl, gəl, davam eləyək futbolumuzu. Eşsən məni, amma bu səfər yavaş vur, ha. Yaxşı mı? Vur. Ay, ah, tutdu balası. Vur, vur. Yavaş, ay sabah belə yavaş. Pişiyim. Ha, yaxşı, yağışın altında qalan pişiklər kimi nə oturursunuz bu? Gedin evə, keçin, yaxşı. İcazə verirəm, keçin. Mənim dəyərli ənkəb öcüm. Ay, bir ədəd icazə verin, mübarək bəllərinizə öz dodaqlarımı toxundurum. Ay, lazım döylü, ay, lazım döylü. Ay, lazım döylü. Ha, yaxşı. Gedin, gedin. Gedək mi? Ayə, sən hələn burada sən... Dəfələrlə çox sağ olun. Ayə, ged. Gedək mənim pişiyim. Əlimi gətdizim. Qaynatam gözəl insan. Bu görəm. Bir dənə möhkəm. Nə qorsun, olsun? O, niyə vurursan məni? Yox, hə. Əlimdə qalacaqsan mənim, aslan, əlimdə qalacaqsan. O mənə də vurmadı, mən yəni... Sıxmasın belə
Əlimdən çıxdı. Durmuşdum ya. Ey, buy, buy. Əlim çıxdı, əlimdən belə çıxdı. Ha, başa düşmədim. Səndə günah ola ola sən məni səhv çıxarmaq istəyirsən? Duruşuna bax, bildinə bax. Fasa, sən mənim. Sən mənim heyf. Heyf şu atandan, heyf. O şəhərdə bir nömrəli trolleybus sıran olub. Ey, yekə olmaz. Bir dəqiqə saxla. Bax, burada sən uşa yalan danışırsan. Birincisi mənim atam bir nömrəli trolleybus yox, 5 nömrəli trolleybus. Özə deyim, bir dəqiqə şey. Avtovazaldan baxmamaq kimi. Hə, o mənə demirəm. Ey, yekə oğlan, nə vicdanın olsun. Hə, sənin nə vicdanın? Oturub danışsan, ya tövbə trolleybusdan getmirsən, sən gedib Rusetin düzlərində belə isti havalarda, qəşəng isti yerdə əlini belə sidə Vecinə də döyüş fikirləşmirsən ki, mənim bir gezdən boşanı bir onu dəvət eləyim, bir özümüz bir yerdə bəlkə nəsə düzək qoşaq kampaniyada. Elə şey fikirləşmirsən. Amma rahatçasına gəlib Rozanı rüsətə aparmaqsan, ha? Əzənin vicdanını xıssızlamır, ha? Əzənin dacanqıb kirəkdən ki, o boyu da trolleybus şoförü olur, belə elədiyin hərəkətə bax. Rozanı götürür rüsətə aparmaqsan, ha? Ha? Sən nə arsız adamsan, sən çox... Mən söz tapıram, mən sənə demək ki... Sən səhv ola ola mənə səhv çıxarmaq istəyirsən burada, ha? Aslan mənə düzünü de. Kişi kimi düzünü de. Baharla barışmaq istəyirsən. Bax, görürsən, sən yenə tuta bilmədin mən dediyimi. Barışmaq istəyirəm, amma sən bilin ki, sənin başın ayrı, mənim ailəmdir. O Roza da ayrıdır. Aslan, söhbəti sürütmə. Bax, mən burada səninlə birinci axır zəfə bu söhbət edeyim. Baharla barışmaq istəyirsən, barış. Bu məsələ qutarsın. Qutarmaz Aslan, mən səndən başqa cür söhbət edəcəm. İndi papağımı qoyub başıma fikirləş. Dedi getdə. As nə tərdə oxşuyurlar bir-birlərinə. Şokdayam, ben şokdayam. Ben özüm şokda döyüləm elə bilirsən. Deyirəm, cəmatın əri Hollywood aktyorlarına oxşuyar. Nə bilmiyə, belə qəşəng-qəşəng aktyorlara oxşuyar. Mənimki gedib alkaşlara, piyanskalara oxşuyur. Eşi, cəhənnəmə, heç olmasa hind aktyorlarına oxşuyardın. Heç olmasa Jimmy-dən, Şahruxandan olardın da. Ay, dədə. Yola saldın dostuvu. Yola saldın deyəndə ay xeyrən sağ. Elə bu küçədən təpəsi aşağı belə yola saldın, belə özü gedir də. İndi yəqin kardasa cığır tapıb gedib çatacaq. Ooo, nə danışırsan? O, heç ayaq üstə dayana bilirdi ki, onu yola salmışsan. Yazıqdır, yıxılıb eləyər. Ay xeyrən sağ. Ay, sən onu tanımırsan da. O nətər adamdır, Bahar xanım. Demək, nə vaxt içki içmirsə, yıxılır. İçən kimi... Düppədüz özünü aparır. O, var ya, o içki içən adamlar olur. İçirlər, içirlər, içirlər. Deyirsən ki, işçilisən, maşın sürmə. O da Qadir Bey, qaqa, sən narahat olma. Ən uzağı mən rola oturana qədərdir. Oturan kimi ayılıram. Bayərə, bu da bayılı adamdır. Bildiğin, işli düz gedir, ayılı. Bəli. Zövqü. Mən gözümün içinə bax. Sən heç utanırsan, ürüb yerə girirsən, mənə burdan deyirsən ki, gedirəm ova, gedib oturub alkaşlarla boğmalanırsan, hə, Zövqü? Da bunu bayaq danışdıq da, yaxşı da, biz bayaq danışdıq da bunu da. Bax, Zövqü, bax, sənə deyirəm, bundan sonra sənə cib taxacam. Haradan gəlirsən, hara gedirsən, göstərəcək mənə. Ay, qız, cibi itə pişiyə taxırlar. Çox dayanda səndən. Sən lazımdır, gərək deyəsən o sözü, gərək o sözü deyəsən. Gərək mənə də bu it qutlan eyni tutasa, qutarda da. Zövqü, sənə dilin yaman uzanıb, ha? Mənim əlim sənə dəymir, o dilin uzanıb 5 metrə. Heç rahat olma, mən səni dilimi kökündən kəsərəm. Qız, nə bilir, yaman durda, sən de ürgənmi sən elə məni sındırasan o bu yanda. Qoma qirə, mənə dən qabağına da çıxa bilmirəm, özümü bir dəfə kişi kimi hiss edib, fikirmi deyə bilmirəm sənə əlində. Bəsdir də, bəsdir də, özü ilə aparırsan ki, elə bir ki, o sən yox, sən onu almışsan. Tıcı jeyşinə. Nini, evin kişisi də. Zövqü, tüfəngin atırmı? Sənə, Vəsil, mən Rozanın kukla kimi bəzəmişəm ki, sən götürüb onu rüsiyyətə aparasan. Gör, mən sənə imkan verərəm. Alo. Aslan həkim. Bəli, Aslan həkimdir. İnayət oğlu, rekonstruktiv cərrah. Buyur. Mən başım keçəldi tük əkdirmək istəyirəm də. Tük əkirsiniz başa. Mənim işimdir, amma mənim işimdir. Problem yoxdur. Neçədən əkirsiniz birin? Belə də dənəsi 5 manata. Siz şitil əkirsiniz. Mən heç bağa gətirib şitilləri əzmişəm, heç o qədər pul eləmir.
bir modelli qəpikdən ştir əkmişəm. Bunu biraz aşağı eləyin də. Ay qardaş, mayası 4 manata gəlir də. Ay mama, qazlar gəldi. Qazlar gəlib onu hinəsən. Ay həkim, mən şeydir, onda nətər eləyim. Mən qaynatamın saçı gürdü. Onlar onun saçından qopardım, gətirim yapışdırasız. Ay yox, onda saçı ağdır. Ev yoxda ağ saç moddur. Onlar elə yapışdırasın mənim başıma. Ay qardaş, ayaq, bu limonla mandarin calaq eləmirik. Bu tükdür. Biz kökü əkirik, sonra öz-özünə bitirik. Yəni ki, dayandırmaq olmur. Həkim, ay həkim. Biraz aşağı elə də, imkanımız zəifdir. Yaxşı, gəl görə nəyə biləcək, kabinetə gəl. Elə. Qış demədim mi? Sən zamanın işi kabinetlərdə keçirməmiş elə əxsə gəzməklərdən. Çıx da day. Malış! Ay müdür, nə olub? Bir ayaq yoluna da girməyə. Ma bildimi? Bura gəl, bu yaxına gəl. Yaşamağa girmirsən içəri. Ha, çıx da camat növbədə qırılır burada. Sənin nə qədər işin var orada, başım çıxmır səndən. Ay müdür, belə narazıq elə, iki dənə ayaq yolu dikdirərdin. Bağışda. Bağışda Malış müəllim, üzr istəyirəm. Gələn səfər bir dənə də hamam dikərəm sənin üçün, girib çimərsən orada. Rahat olma, müdür, hamam ehtiyac yoxdur. Əlinizi birini sürtmə üstümə. Evdə çimib gəlirəm də yəni. Yeri get, işinlə məşğul, yeri get. Fulda mə? Axmağım, bir axmaq. Ha, dayıoğlu. Aycım. Sən bu aslanı bu 55 manatlıq cücə oyuncaq kimi qurub üstümə nə göndərmisən? Abi, bu oğlu mən heç kim üstünə göndərməmişəm. Nə danışsan, nəsən? Bu mükün nə gərək düşüb mənim üstümə ki, sən düzgün hərəkət eləmədin, nə bilim, sən xəyanət elədin. Roza belə gəldi, Roza belə getdi. Mən başa düşmürəm, bu Roza ilə bu münasibə qutarmayıb ki. Qutarmayıbsa münasibətə mən gedim, o sındırım, o quluncunu qırım da onun da. Yaxşı, əsəbləşmə, elə qulunc qırasan, bir də mənim quluncumu qır da, belim ağrıyır. Hə, dayı, yaxşı, dədən də zarafatın yeri deyil. Hə, fikir eləmə, ki, narahat olma. Sən deyəni dedim mən. Hə, nə oldu, nə dedi? Heç nə, gəldi kafeyə, dedim belə-belə də, bir boğulu fəsil. İstəyir. Yəni, xoşu gəlir də səndən, səni istəyir. Sonra? Bu da deyir ki, mən razı deyiləm. Şimdi naz eləyir də, onu keç, sonra nə oldu? Sonra heç nə, söhbət elədiyimiz yerdə aslan gəldi, çıxdı. Mən uzaqlaşdım burdan. Oturdum başqa stolda. Bir də gördüm, bunlar bir-birini qırır. Açırlar. Özüm ölüm. Raza qayıtdı ki, dayıoğlu, deyirəm, ay can. Get, bax, deyir, aslan da eşidir. Get bibin oğluna, dinən ki, mən o dediklərindən razıyam. Aparsın məni Rusiyyətə. Niyə aparmıram, ki, aparacam da bəs. Dayıoğlu, gör nədirəm. Bəlkə sən Rozanı çağırasam, mən onunla burada təkbətək söhbət edim. Mən belə görəm, məndən başqa bir dənə danışıb. Yox, bir dənə aslanla. Aslanla danışır, başqa heç kimlə danışmır. Belə ki, zəng eləmişəm, gələcək bir azdır. Yaxşı oldu, əla. Onda gəlsin, tez bazar söhbət edeyim Roza ilə. Sonra gedin təyyarəyə bilet alın. Deyir, əvvəlcədən alanda biraz şey olur, ucuz düşür. Düzdür. Elə gələndə də ekonom klas aldım, düz motorun dibində. Əla yerinə gəlmişəm. Qulaq az, bir oğlu, qəşəb boğlama pişdirmişəm. Gedək oturaq ki, qardaş, yey. Niyə yemirsən sən, mən bilmirəm, yey. Maşından nələr çıxdəmə o. 50 dəfə zəng edib, 51 dəfə. İndi yenə zəng edib. Alo, qardaş, bir 50 dəfə zəng edəm səni. De görüm nədir, hə, buyur. Aslan həkim, nə tərs olsun, nə qarç olsun. Ay həkim, sən can oyayım. Mən elə bil ki, 7 dənə dərdim var. İstəyirəm, olaya gəlim sənə yanağa bir-bir danışım. Sən elə birincini də görək. Ay həkim, deməli sən can oyayım taxta qaşınla. Eşdirsən, mənim bu burnumun ucunda ət xalı var. Kəndin içində Hinduşka Tofiq deyirlər. O, istəyirəm, gəlim sizin yanınıza, onu kəsək. Qardaş, biz bunu lazerlə edirik, arası 1000 manata başa gələcək. Ay, can o, 1000 manat çoxdur. 1000 manat çoxdur, onu biraz aşağı elə. Yaxşı, saxından əməliyyat eləyərəm, 500 manat. Ay, həkim, 500 manat da çoxdur. Bizim bir dənə qonşuda çöpçü var, Adil. Deyir ki, 15-20 manata bunu həll edir ciddilər. Eləmək olmaz elə. 15-20 manat, sən belə də, sən o sapı götür, gəl. Mən burnuna bağlayaram, gözləyərək nə vaxt düşər, quruyub düşər. Oradan da mənə nə verərsən, verərsən. Ay can oyayım, yaxşı, onu başa düşdüm. İndi mənim 7 dənə dərdim var da, bu qalan 6-sını nə tər eləyəcək? Nədir ki, o bir 6-sı? Elə bil ki, onlar da ət xalıdır,
bədəmin başqa yerlərindədir da, o nətər eləyəcək? Hə, səndə belə başa düşdüm, bir dənə problemdir, 7 yerə bölürsən. Yaxşı, ebi yox, sən belə də, sən gəl, gəl kabinetdə danışarıq, yaxşı? Gəlirəm, can o, yem, çayımı içib gəlirəm. Damad interesi deyirsən, ki? Here you go. İşi gücür. Özvel ol. Nasılsın? Yaxşıdır Malış, gəl, gəl. Gəl özləri süzəcəklər. Sizlə rahat söhbət üzəliyim, gələcəm. Hər kəs söhbəti sənlikdir, gəl. Gəl, gəl. Pirojuna yiyirsiniz. Birazdan. Roza xanım, yəqin ki, xəbəriniz var da, mən biznesmənim. Yəni, o qədər pulum var ki, belə necə deyim, pulumu dağıtmağa yer axtarım. Lap inayət müəllim kimi danışdı. Şeylə, pul olanların hamısı elədi də. Mən də pulumu dağıtmağa yer axtarım, belə... Yəni, daha doğrusu, pulumu dağıdan bir xanım axtarıram. Elə bayaqdan da sizə fikir verirəm. Belə pul dağıtmağa meyilli xanımsız, Nə bilim, nə, ola bilər. Belə baxanda pulu kim istəməz ki? Kim istəmir ki? Doğrudan da mən o dayıoğludan sizə xəbər göndərmişdim. Siz də sağ olun ki, razılıq vermişsiniz. İndi deyirəm, əgər razısızsa, bəlkə gedək Rusiyyətə mənlə bir yerdə dağıdaq o pulu. Yəni, dayıoğluya demişəm də sözümü, təkrarlamağa ehtiyac var ki. Nə gözəl, onda mən tez qaçım təyyariyə bilet alım, götürüm siz özümdən Rusiyyətə. Yoo, tələsmin hələ bilet almağa, yoo, bu dəqiqə yox. Biz istəyirəm. Ay, inayət əmin, nə olub, heç yeridir zənginəmək. Ay, Bahar, hara gedirsən, biraz oturardın da. Yox, yaxşı deyilir. Topuşu qoymuşam inayət dayın yanında. Başına çıxır, bilmirsən, yazıq kişi qoca adamdır, bezdirməsin, gedim yanında olun, yaxşı deyil. Can, darxacam, sən üçün, ay, Bahar. Deyirəm, zövqünün bu məsələsi olmasaydı, otur, biraz söhbətləşəydi. Arada tez-tez gəl. Getməyə imkan versən, mən gələcəm. Öptüm, sağ salamat. Sağ ol, sağ. Yaxşı yox. Gəl, Bahar, bax, gözləyəcəm. Gələcəm. Polnu, yedim, gəldim. Gözümüz aydın. Ay, xeyrəsa, hələ sənin bu... ...hirsin soymayıb da, yekə arvatsan, qutar da. Zövqü, səndən xahiş edirəm, mənlə bir kəlmə belə olsun, kəlmə kəsmə. Sən mənə yalan danışmısan. Qız, mən zəbbayıq dedim də, hər şeydə bir-bir izah elədim. Gözə, orada məndə günah yoxdur, günahın hamısı xındıbardadır, qutar da. Xeyr, bütün günahların hamısı səndədir. Günah məndədir, olsun yaxşı günah məndə. Nə qəşək görsərsən, ha? Ürəyim, günah məndədirsə. Günahımı yumağa hazıram, ay mənim kəpələyim! Ay, xeyransa, ay mənim aşqım ürəyim, deyirəm bəlkə bir dənə... Tortla çay içək, bahar da yoxdur, nə deyirsən? Nə deyirsən? Day sən səndə, get çaydanı qoy, qızsın. Ay, xeyransa, çaydan pıqqa-pıqqa eləyirik. Bax, buranla belə, gözəlim mən. Gönə qəşəy alındı ya, bax. İnayət əmin, topuş sizi incitmir ki. Ay, yox. Bunun qadasına, bu iş məni incidər. Bunu bilsən də, mən nətər xətrin çox istəyəm. Bu mənim ilk nəvəmdir. Özdə, sağ olsun.
İmkan vermir mənim darxım. Bayağı da gelip bir yerde futbol oynadık, elə mi? Aslında mən həmişə topuşa tapşırıram çıxıb gedəndə ki, babayla bibin sözlərinə qulaq as, incitmə. Nə qeşən çəkib, mənim balam, güzəlim. Lap yaxşı, bura bak. Topuş kızım, qadasın, get bunu o bir sotaqda rəhlə gətirsən. Yaxşı, get ürəyim, get. Hə, baxın, kızım, mən elə qardaşını da çağırmışam ki, gəlsin, oturaq bir, bu işə bir ad qoyaq. Fəsillə təzə biznesə başlamışsınız? Hə, yox əşi, nə biznes. Sənlə Aslanın məsələsinə deyirəm, bir ad qoyaq. Açığı neçə vaxtı mən özüm bizim bu məsələmizə bir ad qoya bilməmişəm. Dayı geldi, bak. Laf ya. Sana dayı kurban olsun, dayısı. Yarım. Hoş geldin, hoş geldin sen. İnaytan mı? Ha. Fasıl geldi. Ha, bu, ha, ha, kardeş. Hoş geldin. Hoş gün, hoş gün. Buyur. Hele. Topuş üreyim. Ged o şekli rehle kurtar gelersin, yaxşı? Ged. Sen Ha, Fəsil oğul, deməli mən sənə çağırmışam ki, bu Aslanla Baharın məsələsini həll eləyək. Bir barışsınlar bu söhbət də qutarsın da. Sən nə deyirsən? Nə dedin? Deyim, heç deyim, yəni barışsınlar da bunlar. Ha, mən razıyam ey. Özmürüm mən razıyam. Mənə var, mən bugün sabah çıxıb gedəcəm burada. Ha, söz, görək bacım nə deyəcək? Söz sahibi odur da. Hə, Bahar, nə deyirsən? Amma bircə demə ki, mənə fikirləşməyə vaxt ver. Ta fikirləşməkdən ötüb keçibdir. Mənim xətrimə, xahiş eləm. Bu söhbəti bağlayaq. Mən elə sizin xətrinizə barışacağım. Xətrin əziz olsun. Qadasını alaram. Bilirdim ki, sözümü yerə salmayacaqsan. Ona görə də bu gün axşam bir qəşək bir süfrə açsaq, onu qeyd eləyək. Nə deyirsiniz? Bu dayı oğluya da zəng edim, o da gəlsin də. Kimlə nə çəkdi? Özəm medalını da boğazında götürsün. Götürsün də. Deməli, qoy izah edeyim izləyicilərim. Əziz izləyicilərimiz, bilirsiniz ki, atam bizi evdən qovmuşdu. Biz pişiyimdən evdən çıxdıq, amma ev tapmadığımıza görə geri gəldik. Çamadanımız da hətta buradadır. Buradadır. İndi biz sizdən soruşmaq istəyirik ki, sizcə bu məsələdə atam günahkardır, yoxsa biz? Hə deyənlər gül atsın, yox deyənlər balaca TikTok atsın. Olar mı məndə? Əziz izləyicilər, salamlayıram sizləri. Deməli ki, dostunu, atasını, qohum əqrəbasını, oğlan nişanlısını təbrik eləmək istəyirsə, bizə müraciət eləyə bilər. Adını yazır, biz təbrik edirik. Məsələn, meyxana ilə, şeirlə, qəzəl ilə müxtəlif növ cürbəcür bizdə təbriklər var və təbii ki, hərəsinin də öz qiyməti var. Bəli. Nə yazıb? Nə yazıb o? Nə yazıb? Səviyyəz. Gedin özünüzə bir sənət tapın, səviyyəsiz yığını. Bizə mi deyir? Ağzınızın danışığını bilin. Ağız nahiyənizə yiyəli gedin. Səviyyəsizsiz özünsən. Biz də bu cür pul qazanırıq. Oğurluq etməyirik ki. Kiməsə söz atmayırıq ki, halal pulumuzu qazanırıq. Ayıbıdır. Pişim, qulağım batdıyı, əsəbiləşmə də. Mən əsəbiyyəm. Səni qıskanırlar bizi. Hə, Rozam. Rozam? Rozam deyilsən ki. Bəs bu gün oturduq kafedə danışdıq sənlə. Rozam, bu gün sabah rüsətə gedəcək, pullarımı bir yerdə dağıdacaq. İndi nətər yarım, mən sənə adımın arxasından bir dənə hərf əlavə eləyə bilmərəm. Yox, artırmaq istəyirsənsə artır, nəsə demirəm. Amma yəni bu söhbət ikimizin arasında olsun. Başa düşmədim. Yəni deyirəm ki, biz tək olanda sən mənə Roza, mən də sənə Fəsilim deyim də. Amma gördük yanımızda kimsə var, sən mənə Roza xanım, mən də sənə Fəsil bəy deyə müraciət eləyəcəm.
Baba, bu hoşuma geldi Rozam. Çok seni gelir seni. Heddinden artık seni gelir sen. Adam istiyor ki bir deri şeytan değil. Tut bunun kolundan tuğla tekrar yaparız sete de. Feselim, çok kabut sana. Biraz ince ol. Kayğıma kal. Nevazişimi çek. Ha, yaxşı Rozam. Olmasın ne olsun böyle. Bu saat teyaren sürdürürüm kapına. Fesilim, çok tələsir səni. Biraz gözlə də, camat nə deyir, ayıb deyil. Gör nə deyirəm, elə bir ki, belə evdə çox darıxıram, ürəyim sıxılır. Eşitdim bir gün İnayət müəllim gildə Aslanla Baharın barışıq olacaq. Deyirəm bir ki, gəlib məni də gətirəsən. Darıxıram, Fesilim. Baba, xoşuma gəlmədi. Özüm mənim xoşuma gəlmədi. Ləzzət eləmədi bu söhbət. Pis oluram məni. Necə yəni, mənim Rozam orada darıxır. Mən nədən... Bu saat gəlirəm sənə götürməyə. Bu saat. Evdə bu qədər banka balon var, hamısı boş deyək. Oralar da gəlir təmizləyməyə. Nə gündə də bura. Zövqü, gedək. Ay, xeyransa. Gəl çıx da, bax, restoranda o boyda yer tutmuşam. Gecişməyək də, bax, yekar vatsan. Hazırlaşırdım da Zövqü də. Yaxşı eləyim. Sənə nə var, iki dəqiqə hazırsan. Amma xeyransa, öz aramızda evə tortla çay yaxşı getdi, ləzzət elədi. Amma elə bil ki, biraz kremi az idi. Heç də olmaz, mən elə də xoşdur. Deyirəm, bəlkə elə... Restorandan gələndən sonra, axşam, elə evdəyik deyək, özümüz ikimizik deyək, elə səhərə qədər tortla çay içək. Yaxşı, baxarıq. Doğrudan. Amma elə elə ki, restoranda o qədər yemədə, tortla çaya yer saxla, yaxşı? Yaxşı, gedək. Gəl. Mənəvində İlvanla məşğul olmuşam. Elə bir səhərbazı. Görmüşəm, gələ, gələ, gələ. Zaman yiyin, qabaqdan yiyin. Bizə vaxtı gəldi, bax. Yaxşı, hazırlarım. Elim buna. Mənim bu günləri sevincimin həddi hüdudu yoxdur. Bax, alın, mən sənə bud qoyun da, bud daha yaxşı, deyilmə? Budla bir yerdə... Aqsaqqal söhbət edirik. Aqsaqqal kim deyil? Tanımırsan. Hə, hə, hə. Onsuz da bu evdə aqsaqqalı adam yerinə qoyan yoxdur. Ay, bir şey, belə demədə eşidər yoxdur. Yoxdur, mənə özü qütüldür. Nə olur, nə olur? Ha, yəni mən, Bahar, sənə çox sağ ol demək istəyirəm ki, mənim sözümü yerə salmadın. Yerə salmadın, yox. Və mənə böyük kimi bir hörmət qoydun. Nə, sağ olsun, hə. Sağ ol. Və mən çox sevinçliyəm ki, mənim gül nəvəm bugündən atasının, anasının, bibisinin yanında olacaq. Bu da babasının. Hə, yanında olacaq. Uzatmayaq, yavaş verin. Dəyərli Ənkər bölgün, mənim adımı çəkmən. Ay, bizim yaxşıdır indi. Yaxşıdır adam da qocalıb, yadımdan çıxıb ola bilsin. Yadına sağam. Bahar, onu demək istəyirəm ki, Aslan heç, heç. Amma səni mən öz... Doğma qızım kimi çox istəyirəm. Bravo. Aqsaqqa burada karabada mı yoxdur? Axşamımız xeyr. Hər vaxt xeyr. Xoş gəl, xoş gəl. Fəsil, bu burada nəyir? Bahar xanım, sevgilimlə gəlmişəm də. Düz demirəm, Fəsilim. Miyav. Necə yəni sevgilim? Müzik